Salam, xoş gördük sizləri əziz tamaşaçılar. Arandan kəpəzə verilişinin növbəti sayında milli azadlıq fədailərimiz rubrikasından Məmmədəmin Rəsulzadənin 136-cı il dönümünə əlaqədar verilişimizi sizə təqdim edirik. Xatırladım ki, Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən və Azərbaycanın siyasi mühacirətinin liderlərindən biri olan Məmmədəmin Rəsulzadə Azərbaycan Xalq Hərəkatının ən böyük tanınmış liderlərindən biri olmuşdu. Məmmədəmin Rəsulzadə 31 yanvar 1884-cü ildə Bakının Novxanı kəndində anadan olmuşdu və 6 mart 1955-ci ildə Ankarada dünyasını dəyişmişdi. Ömrünün bütün dövrünü xalqının azadlıq hərəkatına sərf etmiş bu böyük liderin 136-cı il dönümünü qeyd edir xalqımız. Məmmədəmin Rəsulzadə üç rəngli bayrağın bir kərə yüksələn bayraq bir daha enməz kəlamı ilə tariximizə əbəd olaraq öz şərəfli yerini tutmuşdu. Azərbaycan xalqı Məmmədəmin Rəsulzadənin fəaliyyətini heç vaxt unutmayacaqdı. Azərbaycan tarixində böyük tarixi şəxsiyyət olaraq Məmmədəmin Rəsulzadənin həyat yoluna nəzər salmaq üçün biz bugünkü verilişimizdə Rəsulzadə irsinin, Rəsulzadə həyat və fəaliyyətinə qısaca da olsa nəzər salacaq. Məmmədəmin Rəsulzadənin həyat və fəaliyyətini müzakirə etmək üçün studiyamıza ekspert dəvət etmişik. Ekspert qonağımız tarixçi Azadi Süleymanovdur. Azadi müəllim, xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. İlk olaraq ondan başlamaq istəyirəm ki, Azərbaycanın Milli Azadlıq Hərəkatında özünə məxsus yeri olan 28 may 1918-ci ildə Milli Şuranın rəhbəri olaraq Azərbaycanın istiqlaliyyət bəyannaməsini bütün dünyaya elan edən Məmmədəmin Rəsulzadə kim olmuşdu? Bununla bağlı fikirləriniz maraqlı olardı. Buyurun. Azərbaycan Demokratik Cumhuriyyətinin yaradıcılarından biri olan Məmmədəmin Rəsulzadə Bakıda ruhani ailəsində doğulmuşdur. O, Bakıda gimnaziya bitirmiş və qalan bütün həyatını Azərbaycanın azadlığı və müstəqilliyi uğrunda mübarizəyə sərf etmişdir. Hələ 1911-ci ildə Bakıda Müsavat Partiyası yaranarkən onun yaradıcılarından biri Məmmədəmin Rəsulzadə olmuş və 15-ci ildə Açıq Söz qəzetinin redaktoru olmuşdur. Məmmədəmin Rəsulzadə hələ Romanovlar sülaləsinin hakimiyyəti dövründə Çar Rusiyasında Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparmışdır. Və buna görə də o təbiklərə məruz qalmış, həbs olunmuş, həbsxanada yatmış, lakin öz ideyalarından geri çəkilməmişdir. Və nəhayət onun ideyaları həyata keçmiş və 1918-ci ilin may ayının 26-sında Gürcüstan Zaqafqaziya Seymindən çıxmışdır. 27-sində Azərbaycan nümayəndə heyəti Milli Şurayı yaratmışlar və 44 deputat olmuşdur və belə qərar alınmışdır ki, Məmmədəmin Rəsulzadə Milli Şuranın sədri seçilmişdir və Məmmədəmin Rəsulzadə bütün dünya ilk dəfə olaraq şərqdə ilk demokratik cümhuriyyət olan Azərbaycan Xalq Cümhuriyyətinin yarandığını elan etmişdir. O, Milli Şuranın sədri olmuşdur. Və bütün həyatı boyda Azərbaycanın azadlığı və müstəqilliyi uğrunda çalışmışdır. Bildiriniz kimi, Azərbaycan Cümhuriyyəti yaranandan sonra Məmmədəmin Rəsulzadə Türkiyəyə getmiş, eyni zamanda Batumda Türkiyə nümayəndə heyətində danışıqlar aparmışdır. O zaman Bakı menşeviklərin və bolşeviklərin əlində idi. Şamyanın başçılığı ilə, Şamyan bizim millətin düşməni olmuşdur. Rus bolşevik orduları Gəncəyə doğru irəliyirdi ki, demokratik cümhuriyyəti məhv etsinlər. O, Batumda danışıqlar apardı. Bildiyiniz kimi, 18-ci ilin 4-də Rəsulzadənin qətiyyəti sayəsində Batumda sülh danışıqları başa çatdı və Azərbaycanla Osmanlı dövlət arasında böyük bir müqavilə bağlandı. Tarixçilər qeyd edirlər ki, bu müqavilənin bağlanmasının əsas təşkilatçısı və rəhbəri Rəsulzadə oldu və bu müqavilə bağlanandan bir neçə gün sonra Nuru Paşanın başçılığı ilə Türk ordusu Azərbaycana gəldi. Qafqaz İslam Ordusu bildiyiniz kimi onlar
Qarabağdan keçərək bizim Yevlaxdan Gəncəyə doğru hərəkətə keçdilər və burada ordunu yaradaraq Bakıya doğru hərəkətə keçdilər və bildiyiniz kimi erməni rus bolşevik ordularını darmadağın edərək Azərbaycan Cumhuriyyətinin kürəkli bayrağını Bakıya sancdılar. Təşəkkür edirik, çox sağ olun. Əziz tamaşaçılar, Azərbaycan Xalq Cümhuriyyəti dövründə Azərbaycan tarixinin ən şanlı və bu 23 aylıq müddət ərzində şərəfli bir tarix yaradılmışdı, yazılmışdı. Məhz Azərbaycan xalqının bu böyük siyasi təfəkkürə malik olan böyük şəxsiyyətlərinin sayəsində Azərbaycan bu qısa müddətdə dünyaya tanınmış və demokratik bir cümhuriyyət kimi, müsəlman şərqinin ilk demokratik respublikası kimi tarixə düşmüşdü. Əslində, Məmməd Əmin Rəsulzadə ilə yanaşı digər siyasi xadimlər də, Fətəli Xan Xoyski, Nəsib bəy Yusifbəyli, 4 kabinet formalaşdırılmışdı və həmin Nazirlər Kabinetinin dövründə Azərbaycanda uzun müddət müstəmləkəçilik dövründən, yəni o durğunluq dövründən ilk olaraq demokratik islahatlar dövrünə keçilmişdi. Parlament yaradıldı, ilk ali təhsil müəssisəsi Bakı Dövlət Universiteti yaradıldı və bir sıra islahatlar, ordu yaradıldı. Ən əsası olaraq, yəni Azərbaycanda ölkənin ən ağır bir durumunda, ən ağır bir vaxtında Azərbaycanın ilk milli ordusu formalaşdırıldı. Xatırladım ki, həmin dövr elə bir vaxt idi ki, o dövr hər tərəfdən, yəni Azərbaycanın düşmənlərinin baş qaldırdığı bir dövrüydü və Çar Rusiyasının da yıxıldığı bir, yəni dağıldığı bir mərhələdə təbii ki, öz müstəqilliyini elan edib onu qoruyub saxlamaq çox çətin bir proses idi. Və mən bildirim ki, təkcə Zəngəzur, bizim o itirilən torpaqlar, İrəvan və o ətrafda azərbaycanlıların genosidi həyata keçirilirdi, erməni daşınaq qüvvələri tərəfindən. Andranik tərəfindən. Bəli. Və bu dövrdə xatırladım ki, Qarabağda da vəziyyət ağır idi. Və bununla bağlı maraqlı fikirləriniz var, bilirəm ki, sizin. Yəni, həmin dövrdə Qafqaz yeni formalaşan Azərbaycanın milli ordusu təbii ki, güclü düşmənlərə qarşı təkbaşına mübarizə aparmaqda çox çətinlik çəkirdi. Qafqaz İslam ordusunun Azərbaycana köməyə gəlməsi mərhələsində, o tarixi mərhələ ilə bağlı tamaşaçılarımıza məlumat verməyinizi xahiş edirdi. Batım sülh müqaviləsinin şərtlərinə uyğun olaraq Nuru Paşanın başçılığı ilə Qafqaz İslam ordusu Azərbaycana gəldi. Mənbələrə görə onlar 1500 nəfərə qədər insandan ibarət olublar. Eyni zamanda Azərbaycanın da yeni yaranan hökuməti yeni qüvvələr cəlb elədi və Azərbaycan və Osmanlı qoşunları birləşərək Gəncədən Bakıya doğru hərəkətə başladılar. Bildiyiniz kimi 1918-ci ilin iyulun 31-də Kürdəmir istiqamətində Rus və erməni birləşmələrinin qarşısı Azərbaycan və Osmanlı qoşunları tərəfindən qətiyyətlə alındı və onların Gəncəyə doğru hərəkətinin qarşısı alındı. Onların məqsədi odur ki, bütün Azərbaycanda demokratik cümhuriyyəti məhv eləsinlər və bu Azərbaycanı yenidən yeni yaranan Sovet Rusiyasının tərkibinə daxil eləsinlər. Bildiyimiz kimi Azərbaycan ordusu yeni formalaşırdı. 26 iyun 1918-ci ildə Azərbaycanda milli ordu yaradıldı. İlk dəfə olaraq Xosrov bəy Soltanov müdafiə naziri oldu. Sonra bu iş deməli Fətəli Xan Xoyski üzərinə götürdü. Amma sonralar 1918-ci ilin noyabr ayında general Mehmandarova müdafiə naziri vəzifəsinə təyin edildi. Peşəkar əhalisi idi. Əlağa Şıxlinski də ona birinci mavin təyin olundu. Qafqaz İslam ordusu öz vətənləri üçün döyüşürdülər. Bildiyiniz kimi ağır döyüşlər gedirdi. Kürdəmirdən sonra Azərbaycan ordusu Göyçay istiqamətində də onların qarşısını aldı. Qobustana doğru Azərbaycan ordusu hücuma keçdi. Bu zaman Sovet Rusiyası Almaniya ilə avqustanda separat danışıqlara getdi. Məqsəd nə idi? Osmanlılarla Almaniya bildiyiniz kimi Birinci Dünya Müharibəsində müttəfiq idi. Və Bakı neftinin 3/2 hissəsini Almaniyaya verməklə Osmanlıları bu oyundan kənara çıxartmaq istəyirdilər. Lakin
qəhrəman Osmanlılar və qəhrəman Türk ordusu geri çəkilmədi və bu müqavilələrin bütün şərtlərinə fikir verilmədi və bildiyiniz kimi sentyabr ayının 13-də qəhrəman Osmanlı və Azərbaycan ordusu Bakı üzərinə qəti hücuma keçdi. Sentyabrın 15-i 1918-ci ildə Bakı erməni və rus bolşeviklərindən azad oldu. Bildiyiniz kimi 1300 nəfərə qədər Osmanlı əsgəri Azərbaycan torpağı uğrunda əbədiyyətə qovuşdu, qəhrəmancasına şəhid oldular. İki gün sonra deməli, Azərbaycan hökuməti Bakıya köçdü və Bakıda yeni Azərbaycan hökuməti formalaşmağa başladı. Yəni, həmən o dövrdə, o çətin bir dövrdə, bir tərəfdən Sovet Rusiyası, bir tərəfdən Almaniya, bir tərəfdən Bakıda yaranan menşeviklər, sentrakasbi diktaturası, digər bütün qüvvələr Osmanlıları bu mübarizədən geri çəkindirməyə çalışsalar da Osmanlılar öz Azərbaycan qardaşlarına kömək etdilər və bu qətiyyətli döyüşdə Azərbaycan ərazisində Şamyanın yaratdığı o bolşevik hökumətinə son qoyuldu və Azərbaycan Demokratik Cumhuriyyəti formalaşdı. Çox gözəldir ki, Bakının o uca yerində Şəhidlər Xiyabanında bugün qəhrəman türk əsgərlərinə böyük bir abidə qoyulmuşdur. Bu da bizim türk əsgərlərinə olan ən böyük etiramımızdır. Azərbaycan türk qardaşlığının bir simvoludur. Simvoldu. Təşəkkür edirik Azad müəllim. Əziz tamaşaçılar, Məmməd Əmin Rəsulzadə elə bir lider idi ki, onun tarixi irsi hələ də yetərincə kifayət qədər araşdırılsa da, hələ də qaranlıq məqamlar, daha doğrusu onun həyat və fəaliyyətini Azərbaycanı canı qədər sevdiyi, onun Azərbaycanın azadlığı uğrunda çarpışdığı o mübarizə tarixi yenə də araşdırılmalıdır. Orada yeni məqamlar daha çoxdur. Məmməd Əmin Rəsulzadə bu xalqın tarixi şəxsiyyəti olaraq, lider olaraq məhz Azərbaycan tarixində xüsusi önəm daşıyan yer tutur. Onun milli azadlıq hərəkatında bir lider olaraq rolu danılmazdır. Həyatını belə öz xalqının, dövlətinin azadlığı uğrunda fəda etmiş və yorulmadan çalışan bu lider bir kərə yüksələn bayraq bir daha enməz müdrik kəlamı ilə bütün dünyaya səs sarmışdı. Həqiqətən də onun bu fəlsəfi fikrinin doğruluğu tarixi həqiqətlər olaraq təsdiq olundu. Baxmayaraq ki, Azərbaycan Sovet Rusiyası tərəfindən işğal olunduqdan sonra uzun müddət bu tarixi irsi ənənələr, Azərbaycanın müstəqillik tarixində önəmli rol oynayan Azərbaycan Xalq Cümhuriyyətinin tarixi xalqdan gizlədildi, ictimaiyyətdən gizlədildi, lakin tarixi ədalət nəhayət ki, öz yerini tapdı, sübut olundu ki, Azərbaycanın tarixində xüsusi önəmi olan Azərbaycan Xalq Cümhuriyyəti dövrü Məmməd Əmin Rəsulzadənin liderliyi ilə bütün müsəlman şərqində əvəzsiz, önəmli və dünyaya nümunə olacaq bir islahatları həyata keçirdi və bizim xalq olaraq dövlətçilik ənənələrimizi möhkəmləndirmiş oldu. Azad müəllim, Məmməd Əmin Rəsulzadənin siyasi fəaliyyətinə bir də nəzər saldıqda onun daim keşməkeşli, daim mübarizədə olan həyatı bugün artıq yeni nəsillərə, gənclərə tədris olunur. Orta məktəblərdə də tədris olunur. Məmməd Əmin Rəsulzadə ilk olaraq Çar Rusiyasının devrilməsindən sonra, yəni fevral inqilabından, 17-ci ilin fevral inqilabından sonra əslində ondan bəri olan proseslərə bir diqqət yetirdikdə Məmməd Əmin Rəsulzadənin daha aktiv fəaliyyəti, onun həm İranda, həm Rusiya, həm digər ərazilərdə də bu fəaliyyəti göz önündədir. Yəni, tarixi məxəzlərdə də buna aid kifayət qədər yetərli məlumatlar var. Rəsulzadənin mübarizə yolu, siyasi mübarizə yolunun əsas məqsədi nə idi? Rəsulzadənin
siyasi mübarizə yolunun əsası canı qədər sevdiyi Azərbaycanı müstəqil və bir dövlət kimi görməkdir. Və hələ o fevral inqilabından əvvəl o çar hökumətinin qatı dövründə, o türğan etdiyi bir dövrdə Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparırdı. Bildiyiniz kimi o Müsavat Partiyasının yaradıcılarından idi, Açıq Söz qəzetini nəşr etmişdi. Orada böyük məqalələr çap elətdirdiyinə görə bu qəzet bağlandı. Çar hökuməti tərəfindən bağlandı və Oktyabr inqilabından sonra, fevral inqilabından sonra 1917-ci ildə Rusiyada Romanovlar sülaləsi devrildi. Bir qədər respublikalarda azadlıq və müstəqillik uğrunda keçmiş çar müstəmləkələrində mübarizə başladı. Məmməd Əmir Rəsulzadə bundan istifadə elədi və Bakı Dumasına deputat olmuşdu. Bəli. Bakı Dumasında və digər bütün çıxışlarında 1917-ci ilin oktyabr o deməli fevral ayından sonrakı dövrdən başlayaraq bütün çıxışlarında müstəqillik uğrunda mübarizə aparırdı. Və o bildiyiniz kimi bu zaman Azərbaycan, Gürcüstan və Ermənistan Zaqafqaziya Seymi adlı bir Seym yaratdılar. Bu 1918-ci ilin fevral ayında yarandı. Hər bir respublika orada öz deputatları ilə təmsil olunurdu. Azərbaycanda da 44 deputat vardı. O, eyni zamanda Məmməd Əmir Rəsulzadə də Tiflisdə otururdu. Və burada deməli Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparırdı. 1918-ci ildə Gürcüstan və Ermənistan mart ayında Osmanlı dövlətdə müharibə elan elədilər. Bu, belə bir şəraitdə Məmməd Əmir Rəsulzadə qətiyyət göstərdi və bu müharibədə iştirak eləmədi və qardaş Osmanlı dövlətini müdafiə elədi. Ultimatuma qoşulmadı. Qoşulmadı, bəli. Müdafiə elədi, elədi. O inanırdı ki, Azərbaycan müstəqil olacaqdır. Və bunun üçün də çarpışırdı, mübarizə aparırdı. Nəhayət o arzusuna çatdı. Məmməd Əmir Rəsulzadə vətəni dünyalar qədər sevən bir insan idi. 1918-ci ilin iyun ayının 16-sında Demokratik Cumhuriyyət Tiflisdən Gəncəyə köçdü. Bu zaman anlaşılmazlıq yarandı. Milli Şura ilə hökumət arasında. Birinci hökumətin sədri Fətəli xan Xoyski idi. Vəqət hökuməti idi. Bu zaman Nuru Paşada və digərləri işə qarışdı ki, Azərbaycanda bir sistemli quruluş olmalıdır da. Məmməd Əmir Rəsulzadə iyun ayının 16-sında Milli Şuradan istifa verdi. Bəli. Bu faktdır. Və Fətəli xan Xoyskinin başçılığıyla ikinci Azərbaycan hökuməti yarandı. Sonra bu parlament seçkiləri qabağı 1918-ci il noyabrda Milli Şura yenidən bərpa olundu və Rəsulzadə yenidən sədr seçildi və Milli Şura qərara gəldi ki, Şərqdə ilk demokratik parlament yaradılsın. Məmməd Əmir Rəsulzadə böyük bir orada bir çıxış elədi və onun 120 deputatdan ibarət Azərbaycan formalaşdırıldı. Bu parlament bütün dünyaya nümunə idi ki, cəmi burada 83 nəfərə Azərbaycanlıya yer verilmişdi. 20 erməniyə, 10 rusa, digərlərinə yer verilmişdi ki, gəlib burada iştirak eləsinlər. Düz, ən demokratik bir parlament. Bunların çoxu gəlmədi, ermənilər, başqa mətlər, ruslar iştirak eləyirdi. Yəni, Rəsulzadənin o ən demokratik fikirli bir insan olması onda sübut edirdi ki, bu parlamenti ilə bütün dünya sübut etdi ki, cəmi 3-4 ay bundan qabaq yaranan Azərbaycan Cumhuriyyəti Çəkdə parlayan bir ulduzdur. Demokratik bir cumhuriyyətdir. Üzr istəyirəm, sözünüzü unutmayın. Çox maraqlı bir faktdir ki, yəni tarixi faktdir ki, Azərbaycan xalqı ümumiyyətlə ilk demokratik parlamentli respublika quruluşuna həmin vaxtı qədəm qoydu. Yəni ona qədər Azərbaycan tarixinə nəzər yetirir, bizim xalq daim uzun müddət yəni şahlıq, tək hakimiyyətlilik, xanlıq, yəni quberniya üzərində. Bəli, belə bir bəli. Yəni Məmməd Əmir Rəsulzadənin ilk ən böyük dəyərli addımı oldu ki, o bütün dünyaya sübut elədi ki, bu xalq demokratik dəyərlərə malik və yarada bilər və onu yaşada bilər. Öz dövlətini yarada bilər və yaşada bilər. Buyurun, davam edin. Məmməd Əmir Rəsulzadə Azərbaycan Cumhuriyyətinin rəhbəri olduğu dövrdə Azərbaycan Cumhuriyyəti böyük islahatlar keçirdi. Azərbaycan Milli Ordusu yaradıldı. Ondan bir gün sonra 27-də Azərbaycan dövlət dili, Azərbaycan dili elan olundu. 1918-ci avqustda vətəndaşlıq haqqında qanun qəbul olundu. Sonra Azərbaycanda ilk bank yaradıldı. Şərqdə bəlkə də ilk universitet Azərbaycanda 19-cu ilin noyabrında açıldı. Qonşu dövlətlərlə müqavilələr bağlandı. Azərbaycan öz neftinin sahibi olmağa başladı. Mənəvi dəyərlər gücləndirildi. Yeni məktəblər açıldı.
Bakı bonadlı pul buraxıldı. Yəni bütün o cəmi o 23 ay ərzində Azərbaycan Cumhuriyyəti böyük işlər gördü. Çox bəlkə 20 il də görə bilməyən işi o az bir müddətdə gördü. Versal sülh konfransında da 20-ci ilin yanvar ayında, bax bu ayda Azərbaycanın 100 il bundan qabaq müstəqilliyi Antantanın Ali Şurası tərəfindən tanındı. Bəli. Amma çox təəssüf ki, işğalçı Sovet ordusu başda Lenin olmaqla cəmi 3 ay sonra 1920-ci ilin aprel ayının 28-də özümüzdən olan o naxələflərin köməyi ilə Azərbaycan Xalq Cumhuriyyətini devirdilər. Təşəkkür edirik. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra yenə müzakirəmizi davam elətdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra müzakirəmizi davam elətdiririk. Xatırladıram ki, verilişimizin mövzusu Milli Azadlıq Fədailərimiz silsiləsindən Məmməd Əmin Rəsulzadənin 136-cı il dönümünə həsr olunubdur. Verilişimizin qonağı tarixçi Azadi Süleymanovdur. Azadi müəllim, bu tarixi dövr uzun müddət Azərbaycan xalqından, belə demək mümkünsə, gizlədilib. Yəni, 70 illik Sovet hakimiyyəti dövründə o 23 aylıq, 18-20-ci illər Azərbaycan Xalq Cümhuriyyətinin dövrü gizlədilibdir. Daha doğrusu, tədqiqata bağlı saxlanılıb arxivlər. Sonradan, yəni arxiv materialları əsasında məlum olub ki, yəni əslində tariximizin ən şərəfli bir dövrü məhz bu dövr olubdur. Yəni, demokratik cümhuriyyətin yaranma dövrü. Mən bir məsələyə diqqəti yönətmək istəyərdim. Gürcüstanda İstiqlaliyyət günü may ayının 26-sı olaraq qəbul olunur. Biz bir sıra beynəlxalq konfranslarda, mən şəxsən özüm də iştirak eləmişəm, yəni ən axırıncısı ötən il may ayında biz Tbilisi-də bir beynəlxalq konfrans təşkil edilmişdi Qaradəniz Universitetində. Orada da demək müstəqillik tarixinə bir nəzər salındı və bir sual ortaya çıxdı ki, və bayaq siz də vurguladığınız kimi Zaqafqaziya Seymi formasında qalsaydı Qafqaz, əgər bu pozulmasaydı, hadisələr necə inkişaf eləyə bilərdi? Yəni burada günahkar əslində, orada mən orada xüsusi olaraq istəyərdim deyim ki, orada vurguladıq ki, biz kim pozdu Zaqafqaziya Seyminin dağılmasını? Ermənilər, ərazi iddiaları, həm Gürcüstana, həm Azərbaycana qarşı ərazi. Eyni ilə tarix təkrar olunur. Yəni, sonradan SSR dağılandan sonra da yenə də yəni, müstəqillik, müstəqil olma prosesinə ən böyük zərbəni yenə də ermənilər vurdu. Bəli, bəli, bəli. Bu haqda nə deyərdiniz? Azərbaycan Cumhuriyyəti yarananda, deməli, Ermənistan paytaxtı Yerevan olmaqla Ermənistan dövlətinin yaranmasına demokratik cumhuriyyət icazə verdi. Bunu biz bilirik. Sonralar bunu da bir balaca günahkar kimi bilirlər ki, demokratik cumhuriyyət gərək buna getməyəydi. Amma demokratik cumhuriyyət Zəngəzurun və Qarabağın, Naxçıvanın qorunması üçün bu yola getdi. Bu tarixi dövrü qiymətləndirməyən adamların fikridir ki, yəni başqa cür mümkün deyildi. Yəni hər bir tərəf əslində super güc dövlətlər Antanta və Sülər İttifaqı arasında gedən proseslər ümumiyyətlə o proseslərdən ağıllı şəkildə baş çıxartmağı ortaya qoyurdu. Ona görə də yəni o addım atılmağı zəruri idi. Buyurun, davam edin. Bundan sonra Zaqafqaziya Seymi o deyilən bir şey, o aprel ayında Zaqafqaziya Federasiyasına çevrilmişdi. Cəmi 44 gün yaşadı. Federativ strukturuydu. O yaşaya bilməzdi. Çünki ermənilər onun formalaşması və yaşaması üçün hər zaman maneçilik törədəcəkdilər. Heç bir ərazisi olmayan, başqa yerdən İrandan, Osmanlı dövlətindən köçüb bu əraziyə gələn ermənilər Azərbaycan Cumhuriyyətinin o bəxşişindən istifadə edərək orada özlərinə bir 9000 kvadrat kilometr Azərbaycan onlara ərazi verdi ki, getsin öz dövlətlərini yaratsın. Sonra başladılar qonşu Azərbaycana, Osmanlıya və Gürcüstana ərazi iddiaları irəli sürməyə. Deməli, onlar hətta müharibə ilan etdilər qonşu Osmanlı dövləti ilə. Bildiyiniz kimi, onlar Osmanlı dövlətinin bir hissəsini tutmaq istədilər, lakin Osmanlı dövləti onları məğlub etdi və onların Aleksandropol sülh müqaviləsi imzaladı. Gürcüstanla da Azərbaycanın qədim torpaqları olan torpaqları borçalı uğrunda müharibəyə başladı. Bu müharibəni Amerika Birləşmiş Ştatlarının vasitəçiliyi ilə və Antantanın vasitəçiliyi ilə dayandırıldı.
Eyni zamanda Azərbaycana, Dağlıq Qarabağa, Zəngəzura, Naxçıvan iddialar əli sürdülər. Yəni, belə bir dövlətdən bu üç dövlət bir yerdə yaşaması mümkün deyildi. Bu federasiya dağılmağa labüd idi. Ona görə birinci Gürcüstan çıxdı federasiyadan, mayın 26-sında getdi, ayrıldı, müstəqilliyini etdi. Mayın 28-sində də 27-sində Azərbaycan özü istəyir. Həmin vaxt özür istəyirəm, Gürcüstanın Cavaxetiya bölgəsinə ermənilər həm də Gürcüstana da ərazi iddiaları ilə sürürdülər. Davam edin, bəli. Bəli, ondan sonra Ermənistan və Azərbaycan öz müstəqilliyini elan elədi və ayrıldılar. Yəni o federasiya deyilən bir qurum yaşaması mümkün deyildi. Amma yaşaya bilərdi. Bilərdi, ancaq o zaman yaşaya bilərdi ki, ermənilərin o məkirli siyasət olmayaydı, ərazi iddiaları olmayaydı, o federasiyanın qanunlarına əməl eləyəydi. Bu mümkün idi. Amma mən üzr istəyirəm, nəyə görə deyirəm, vurğuluyuram? Bu haqda xeyli polemikalar olubdu. O polemikalarda da iştirak etmişəm. Mən fikrimi demişəm ki, əslində, əgər Zaqafqaziya Federasiyası, Seymi, Zaqafqaziya Federasiyası deyilən bir federativ struktur Qafqazda yaransaydı, inandırıram ki, yəni, tam əminliklə deyirəm, yəni ermənilərin pozuculuğu olmasaydı, Tbilisi də bir hakimiyyət formalaşdırılacaqdı, parlamentar struktur və o parlament də rotasiya qaydasında elə bil 3 ay Azərbaycanlı nümayəndə heyəti rəhbərliyi eləyirdi, 3 ay Gürcüstan eləyəcəkdi, 3 ay Ermənistan və bu rotasiya qaydasında demokratik bir struktur qurulsaydı, Amerika və Avropa xüsusilə demokratik idarə etməyə çox böyük önəm verirdilər. Ayrılmasaydılar, yəni üç respublika hər biri ayrı, o bir yerdə olanlara daha çox dəstək durardılar. O zaman Bolşevik Rusiyası 20-ci ildə Qafqazı işğal eləyə bilməyəcəkdi təkrarən. Razısınız mı o fikirlə? Bəli, mən də o fikirlə razıyam. O zaman dünyada qalib dövlətlər Antantaydı, Amerika Birləşmiş Ştatları, İngiltərə və Fransa. Bəli. O üçlər ittifaq üzərində qələbə qazanmışdılar. Yəni bu dövlətlərdə də demokratiya həmişə yüksək ənənələrdən olub, xüsusilə Amerika Birləşmiş Ştatlarında. Bəli, sizin bu fikrinizə mən də razıyam. Əgər o federasiya şəklində qalsaydı, onun özünün ordusu olsaydı, demokratik parlament olsaydı, qanunlar demokratik şəkildə qəbul olunsaydı... Qırmızı ordu ora girəməyəcəkdi. O bolşevizm ora daxil ola bilməzdi. 11-ci qızıl ordu ora daxil ola bilməzdi. Yəni, bu bir yaşayardı, fəaliyyət göstərərdi. Amma çox təəssüf ki, ermənilərin pozitiv siyasəti nəticəsində bu baş tutmadı. Çox maraqlıdır ki, ermənilər özləri müstəqilliyini eləmişlər, amma Sovet Rusiyası ilə gizli danışıqlar aparırdılar. Sovet Rusiyası ilə. Bəli, bildiniz ki, Azərbaycan 20-ci ilin, aprel ayının 28-də işğal olunandan sonra 21-ci ildə Ermənistan 1920-ci ilin noyabrında Ermənistanda Sovet hakimiyyəti quruludur. Bəli, Azərbaycanın əzələbədə torpağı olan Zəngəzuru götürüb verdilər Sovet hökuməti Ermənistana. Azərbaycan torpaqlarını alıb verirlər. Demək, onlar əvvəldən mənbələrə görə onlar əvvəldən Rusiyayla danışıqlar aparmış ki, biz Sovet hökumətinin yaranmasını istəyirik ərazimizdə, amma Azərbaycanın ərazilərinin bizə verilməsinə şərait yaradın. Və bunu, axırıncı Gürcüstan işğal olundu, 21-ci ildə, fevral ayında işğal olundu, bildik ki, ondan. Yəni, bu Zaqafqaziya Federasiyasının da baş tutmamasının bütün günahkarları, bugün də Qafqazı çalxalayan, Qafqazda sabitləyən maneçilik törədən Ermənistan deyil, o vaxt Ermənistan idi. Bugün də ərazi iddialar irəli sür, Ağrı dağa, qardaş Türkiyə, Azərbaycana, Naxçıvana, Qarabağa, eyni zamanda Gürcüstanın Cavaxetiya bu bölgəsində, hansı ki orada ermənilər yaşayırlar. Yəni, bunların dənizdən dənizə mənasız bir ideya irəli sürürlər. Anladım ki, Ermənistan dövlətinin qədimdən bütün dünya məlumdur ki, Ermənistanın heç bir torpağı olmayıbdır. Bu gəlib bu ərazidə məsul. Yəni, tamamilə doğrudur. İraq və İran ərazisindən köçmə bir xalq Fərəd çayları sahillərindən köçüblər. Deyilən mənbələrə görə. Belədir. Mən bir şey də deyim. Məhəmməd Əmin Rəsulzadənin böyüklüyü onun firqə marağından daha çox onun daha böyük, yəni Azərbaycan marağı idi. Azərbaycan xalqının müstəqillik marağı idi. Çox təəssüf eləyirəm ki, hələ də bizim bəzən tarixi həqiqətləri görməyən adamlar var. Yəni, ermənilərin heç bir əsas olmadan özlərinə qondarma dövlət yaradıb, torpaqları işğal eləyib dayanmasının bir səbəbi də onların Bolşevik, Daşnak,
və yaxud da hansı siyasi qüvvədən asılı olmayaraq hamısının Ermənistan uğrunda mübarizəsi idi. Yəni, bayaq dediniz, o absurd olan dənizdən dənizə ideyasını, xəstəliyi bugün də hər bir erməninin canında var. Məsələn, erməninin tutaq ki, kommunisti də, daşnağı da, milli maraqlar gələndə birləşirlər. Bizdə necə idi? Bax, onu xahiş edirəm, bir diqqət yetirək. Əl-Heydər Qarayevlər, nə bilim, kimlər, Çingiz İldirimlər, Məmmədəmin Rəsulzadə dözürdü o təqiblərə, təziklərə. Çingiz İldirimin Məmmədəmin Rəsulzadənin təhqir etməsi ki, təhvil ver, hakimiyyəti tez ol, təhvil ver. Çingiz İldirim özü Azərbaycan hərbi dəniz qüvvələrində yüksək bir vəzifə tuturdu Demokratik Cumhuriyyətin devrində. Bəli. Bu 1920-ci ilin fevralında Azərbaycan Bolşeviklər Partiyası yarandı, yəni Komünist Partiyası yarandı. Əl-Heydər Qarayev, Çingiz İldirim və digərləri başladılar Azərbaycan Demokratik Cumhuriyyətində pozuculuq işləri görməyə. Və bu, ona görə də bildiyiniz kimi mart ayında Nəsib bəy Yusuf bəylinin hökuməti istefa verdi. Hacinskiyə tapşırdılar ki, yeni bir hökumət yaratsın, o da hökumət yarada bilmədi, hakimiyyətsizlik başalda getdi. Və bundan da məharətlə istifadə edən yerdə fəallaşan o bolşeviklər Azərbaycan Demokratik Cumhuriyyətinin devrilməsi üçün Sovet Rusiyasına müraciət edirlər. Sovet Rusiyası da Denikini məğlub eləmişdi. Denikin Qafqazda bu respublikaların sanki qabağını kəsmişdi. O, bəli, Çar hökumətinin generalı idi. Orada özünə bir dağlılar respublikası yaratmışdı. Amma onu da Rusiya məğlub eləyəndən sonra artıq Qafqaz yol açıldı. Və bəli, 26-sında, deməli, aprel ayının 26-sında 1920-ci ildə Yalamada cəmi görün ermənilər burada nə tər bir siyasət yeritdilər. Mart ayında Noruz bayramı günü 1920-ci ildə Qarabağda ixtişaşlar törətdilər. Bəli. Azərbaycan hökuməti məcbur oldu ki, sərhəddən ordusunu götürsün, aparsın Qarabağa. Yalamada cəmi 170 Azərbaycan əsgəri qalmışdı. Bəli. 10 minlik, 100 minlik Rus ordusunun qabında 170 əsgər nə qaracaqdı ki? Görün, onu Rusiyayla razılaşmışdılar. Ruslara kömək eləmək üçün. Azərbaycan ordusu getdi Qarabağda. Qayda qanun yaradan bir vaxtda yaratmışdı özdə Qarabağda. 11-ci qızıl ordu Azərbaycan. Bu bir taktiki gedişi. Taktiki gedişi. Sərhədləri keçdi. Bəli. Güya ki, Osmanlı dövlətinə, o vaxt Osmanlı dövləti, Türkiyə 23-cü ildə yaranıbdır. Kömək eləmək məqsədilə keçir. Biləcərdən keçib gedəcəkdi, amma keçmədi. Gəldi Bakını, işğaldı, gecə ultimatum verdilər. Əl-Heydər Qarayev sizin dediyiniz kimi, Çingiz İldırım və digərləri. Azərbaycan hökuməti çox çətin bir vəziyyətdə qalmış. Onda Rəsulzadə hökuməti təhvil vermək istəmirdi. Bəli. Möhkəm yapışmışdı ki, yəni təhvil verməyək, amma xeyri yox idi. Ruslara artıq Bakının ətrafı 11-ci Qızıl Ordu ilə dolmuşdu. Toplar parlamentin binasına doğru tuşlaşmışdı. Məcbur oldu Azərbaycan hökuməti. Amma bu hökuməti təhvil verəndə də orada şərtlər qoyulmuşdu. Köhnə ordu buraxılmayacaqdı. Məmurlara aldatdılar. Bəli, məmurlara dəyilməyəcəkdir. Azərbaycanın müstəqilliyi qorunacaqdır. Amma çox təəssüf ki, bunların heç birinə əməl olunmadı. Məmmədəmin Rəsulzadə də bildiyiniz kimi bu Azərbaycanın dilbər güşələrindən biri olan Lahıca səfər elədi. Tutulacaqdı da bu. Orada bir nəfər Naxələv onu satdı 11-ci Qızıl Orduya. Onu Bakıya apardılar. Bu zaman onun yaxın dostu vaxtı ilə Məmmədəmin Rəsulzadənin xilas etdiyi SSR Millətlər Komissarı Stalin Bakıya gəldi. Və Bakıda onu özü ilə birlikdə türmədən çıxartdı, qazamatdan çıxartdı və apardı Moskviya. Orada ona yüksək bir vəzifə verdi. SSR Xarici İşlər Nazirliyi gedirdi o vaxt. Orada yüksək bir... Amma azadlıq və müstəqillik uğrunda mübarizə aparan Məmmədəmin Rəsulzadə bu vəzifə ilə kifayətlənmədi. Mübarizəni aparmaq üçün çıxış yoluna SSR-ni tərk etməkdə gördü. 1922-ci ildə Finlandiya ərazisindən Polşaya keçdi, ondan sonra Türkiyədə yaşadı. Sovet hökuməti onu Türkiyədə yaşamasına da maneçilik törətdi. Atatürkiyə təzyiq edir, o tərk elədi. O Polşada yaşadı. Bir polyak qızı ilə də ailə həyatı qurdu. Amma sonralar yenidən qardaş Türkiyə səfər elədi. Mən bir maraqlı hadisəni qeyd eləmək istəyirəm ki, İkinci Dünya Müharibəsində Məmmədəmin Rəsulzadə Almaniya səfər elədi. Mənbələrə görə onun Hitlerlə görüşü olub. Amma görüşü olub. O zaman Azərbaycanın müstəqilliyini təklif edib Hitlerə. Hitler bundan razılaşmıyor, amma neftin Almaniyaya verilməsini təklif edib. Narazılıq yaranıbdır. O məclisi tərk edib. Amma buna baxmayaraq, o əsirlikdə olan bəlkə də minlərlə Azərbaycanlını Rəsulzadə xilas edib. Onların mülki işlərə keçirilməsinə köməklik göstərib. Alman həbsxanalarında. Bəli, Alman həbsxanalarında, konslagerlərdə. Azad eləyibdir.
Onun bir hissəsi Almaniyadan tərk eləyərək Osmanlı Türkiyə ərazisinə keçibdi. Digərlərini isə yüngül işlərə keçirib. Yəni vətən sevgisi, vətən məhəbbəti bunda o qədər güclü olub ki, o İkinci Dünya müharibəsinin əsas favoriti olan Almaniya kimi bir dövlətlə danışıqlar aparıb. Orada da öz millətinin xilası üçün xeyir işlər görüb və onları azad edibdi. Bu faktdır. Tamamilə doğrudur. Hətta İkinci Dünya müharibəsi prosesində, yəni belə deyək də, super dövlətlərin hər birinin öz maraqları var idi. Yəni mühacirət hakimiyyətinin marağı, Məmməd Əmin Rəsulzadənin marağı yalnız və yalnız Azərbaycanın müstəqilliyi idi. 1953-cü ildə, yəni Stalin öləndən sonra Məmməd Əmin Rəsulzadənin may ayının 28-də, 53-cü ildə Azadlıq radiosuna müsahibə verir. Onun məşhur müsahibəsində də məhz o Azərbaycan sevgisini bir daha izhar eləyir. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq. Azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəf qalib gələcəkdir. Bu qalibiyyət günəşi, qızıl istibdad zülmü altında inləyən əziz vətənimizdə 1918-28 Mayıs kimi yenidən doğacaqdır. Buna qətiyyən şübhə etməyiniz vətəndaşlar. Üç rəngli istiqlal bayrağını göşlərində gezdirən buradakı vətən ailəsi bizlərdən, orada hər cürə qorxu və təzyiq altında qəlbləri istiqlal eşqi ilə çırpınan azadlıq ailəsi sizlərə candan selamlar göndərir. 28 Mayıs istiqlal qurbanlarının əziz ruhları hüzurunda hürmətlə əgilir və hər iki tərəfi birləşdirən milli böyük həsrəti şairin beyti ilə dilə getirirəm. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan! Bu siyasi fəaliyyəti ilə Məmməd Əmin Rəsulzadə Azərbaycan xalqının tarixində şərəfli bir ömür yaşamışdı. Ondan sonrakı dövrə istəyərdim bir nəzər salaq. Bu Məmməd Əmin Rəsulzadənin həmin o İstanbulda sonra Ankara'da dünyasını dəyişibdi. Onun məzarı hal-hazırda da orada da Ankara'dadır. Onun yaxınlarından biri Azərbaycan Kültür Dərnəyinin fəal üzvlərindən biri xatırlayır ki, ölərkən 3 dəfə can Azərbaycan, can Azərbaycan deyərək dünyasını dəyişdi. Bəli. Hələ o 24-cü ildə İstanbulda Azərbaycan cəmiyyəti yaratmışdı. 1924-cü ildə cəmiyyət yaratmışdı. Bəli. Sonra 50-ci illərdə Azərbaycan kultur cəmiyyəti yaratdı. Yəni bu mədəni cəmiyyət adı ilə Azərbaycanın müstəqilliyini sanki qoruyurdu, saxlayırdı. Bəli. Və bütün dünyaya sübut eləməyə çalışırdı ki, belə bir müstəqil dövlət olub, bu müstəqil dövlət işğal olunubdur. O istər Polşada yaşadığı dövrdə, istər Türkiyədə yaşadığı dövrdə Azərbaycanın müstəqilliyini düşünürdü. Və ölənə qədər də o müstəqillik uğrunda mübarizə apardı. Yəni bu şəxsin əsas ideyası, böyüyün şəxsin əsas ideyası müstəqil Azərbaycan idi. Bəli, ona görə deyir ki, bir kərə yüksələn bayraq bir daha inməz. Onun bu sözləri sübut olundu. 1955-ci ildə dünyasını dəyişsə də 1991-ci ildə fevral ayında onun göylərə uzatdığı üç rəngli bayraq Azərbaycanın yenidən dalğalandı və oktyabr ayının 18-i 1991-ci Azərbaycan müstəqil oldu. Demokratik Cumhuriyyətin bayrağı da qəbul olundu, himni də, gerbi də 92-ci il, 93-cü illərdə qəbul olundu. Yəni, sonra da Azərbaycan Demokratik Cumhuriyyətin varisi elan olundu. Bəli, indiki Azərbaycan dövləti əslində Azərbaycan Cumhuriyyətinin varisi. Yəni, Məmməd Əmin Rəsulzadənin özü görə bilmədiyi, amma arzuladığı ideyalar onun ölümündən sonra həyata keçdi. Azərbaycan yenidən müstəqil bir dövlət oldu, o üç rəngli bayraq dalğalandı. Onun qəbri Ankaradadır, amma mən şəxsən öz şəxsi fikrimi belə başa düşürəm ki, onun qəbrini qardaş Türkiyədən gətirib Azərbaycanın fəxri xiyabanında dəfn etmək daha məsləhət olardı. Çünki o böyük öndərdir, Azərbaycan Cumhuriyyətinin yaradıcılarındandır. Düz, o da Azərbaycan, o da Türkiyədir, qardaş dövlətdir. Eyni dövlət olmuşuq biz. Bir millətik. Amma onun öz həyatı boyu canını qoyduğu, mübarizə apardığı bir ölkədə dəfn olunması daha məsləhət olardı. Bilirsiniz ki, onun ailəsi repressiyalara məruz qalıb, Qazaxıstana sürgün olunubdu, ailəsi orada vəfat edib.
Oğlu 1992-ci ilə qədər sağ idi, sonra Azərbaycana gəldi. 1992-ci vəfat edir. Bir nəvəsi yaşayır. Rəssamdır. Onun nəslindən qalan yanı nəsli Sovet rejiminin qurbanları oldu. Böyük nəsil olub o, savadlı, istedadlı. Onun atası da din xadimi olubdur. Dövrünün məşhur simalarından biri olubdur. Yəni bu şəxsin arzuları indi həyata keçibdir. Azərbaycan müstəqil olub, müstəqil bir dövlət olubdur. Yəni Azərbaycan tarixində Rəsulzadənin böyük rolu var. Bunu heç kim dana bilməz. Yəni bütün həyatı boyu o istər demokratik cumhuriyyətdən qabaq, demokratik cumhuriyyətin dövründə, demokratik cumhuriyyət işğal olunandan sonra ölənə qədər müstəqil və Azərbaycan uğrunda mübarizə aparıb. Onun ideyası, əsas amalı bu olubdur. Son nəfəsi belə. Son nəfəsi öləndə də can Azərbaycan, can Azərbaycan dəyət dünyasını dəyişib. Təşəkkür edirik. Əziz tamaşaçılar, xatırladım ki, verilişimiz Milli Azadlıq Fədaimiz Məmməd Əmin Rəsulzadənin anadan olmasının 136-cı il dönümünə həsr edilmişdi. Ümid varam ki, gələcək verilişlərimizdə də Azərbaycan tarixinin şərəfli bir dövrü olan Azərbaycan Xalq Cümhuriyyətinin tarixinə yenə də nəzər salacağıq. Bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın.